Əhvalatçılıq ailəsinin bir dəfəki qonağı videoblogger Talih Yüzbəyovdur. Talih Yüzbəyov 1986-cı ildə Bakı şəhərində anadan olmuşdur. Orta məktəbi 143 sali məktəbdə oxumuş, daha sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Teatr və Kino Aktörü Fakültəsinə daxil olmuşdur. Hələ 3-cü kursda ikən Azərbaycan Dövlət Pantomima Teatrında işə başlamış, Dulusçu, Çərçivə və s. bu kimi tamaşalarda rollar oynamışdır. 2015-ci ildən kino fəaliyyətinə başlamış, Oğlan Evi, Qız Qaçırtma kimi kinolarda rollar almışdır. 2016-cı ildən Talih Yüzbəyov videoblogger ilə məşğul olmuş, çəkdiyi videolar Facebook, Instagram, YouTube kimi sosial şəbəkələrdə məşhurlaşmışdır. 2017-ci ildə 100 Production şirkətini qurmuş, bu şirkət bir sıra yerli və beynəlxalq şirkətlərin reklamlarını çəkməklə məşğuldur. Ailəlidir, 2 övladı var. Gözəl, yaz. Plus 994, 0. İndi isə gənc müəllimlərimizin Talih Yüzbəyovla olan müsahibəsini izləyək. Xalqova Günnarə, Axsu rayonu, Araçan, Çəntəm Orta Məktəbinin İbtidai Sinif müəllimi. Qonağımızı salamlayıram və ona sualım, Talih Yüzbəyov, aktyor olmasaydınız, hansı nəticə seçərdiniz? Aktyor olmasaydım, yəqin ki, nə bilim, senarist olmaq istəyərdim. Onda olmasaydım, jurnalist olmaq istəyərdim. Və əvvəllər mənə fikirləşirdim ki, müəllim sənəti ki, maraqsız iş yoxdur, amma böyüdüysə başa düşdüm ki, bəlkə də müəllim də ola bilərdim. Yəni, başqa bir insanlara nəsə öyrətmək məncə faydalı bir işdir. Və yəqin ki, müəllim olmağı bacarardım. Miriyeva Günay, Bakı şəhəri 280 sayda tam orta məktəbin ibtidai sinif müəllimi. Təhsil aldığınız müddətdə elə bir müəllim olubmu ki, həyatınızı dəyişdirəcək mənada iz qoysun? Və ən son, hansı müəlliminizə əlaqə saxlamısınız? Əlbəttə, yəni, həyatımda yəni, ibtidai sinif və s. nəzərə almasa, o müəllimlər bizə yazmağı, oxumağı, yəni dünya görüşünü öyrədir, amma həyatımda əsas iki müəllim var ki, məni məhz bu sənətdə, yəni öz sahib olduğum sənətdə böyük rollar oldu. Bunun birincisi Fərhad Sırafil oldu, yəni institutda mənə bu sənət öyrədən. Onun sayəsində müəyyən aktor oyunda detallara fikir vermək, yəni sadə obrazı başa düşmək kimi şeylər öyrətdi Fərhad müəllim bizə. Yəni xuliqanlıq öyrətdi biraz, yəni aktor oyununda obraza qatıla biləcək. Yəni, obrazı analiz eləməyi məhz Fərhad mənimlə öyrənmişik, amma əsas rollərdən bir də Bəxtiyar Xanzadə elədi. O bizi teatrda öz başımıza bıraxdı, nə mənə də bu səhnə, bu səhnə göstər gücü kimi bir şey oldu və biz, onun bir sözü vardı, Hamlet oynamaq üçün buyur, yəni, o əsər olsan hazırla baxaq, yaxşı olsa göstərərik. Və beləliklə biz həmçinin yazmağı da öyrəndik, biz quruluş verməyi də öyrəndik, bizə ayrı-ayrı məşğələlər verirdi. Məsələn, birdən çıxardı səhnədə improviz elətdirirdi. Yəni, hərə bir söz deyirdi, onu yaxşı icra eləməyi formalaşdırırdı. Hər kişiylə, yəni, Fərhad müəllimlə haradasa bir 2 ay bundan qabaq görüşüb, biz 2-3 saat oturub söhbət eləmişik. Bəxtiyar müəllimlə də 1 həftə, 2 həftə bundan qabaq 2 saat telefonda danışmışıq. Arada belə bir ehtiyacım olur ki, müəllimlərimlə bu cür ünsiyyətdə olum. Çünki elə bir zəriyyətdən qutarır, özümü bir növ elə bir şarj edirəm. Fosu Mansırlı, Füzuli rayon Qazaqlar kənd tam orta məktəbinin coğrafiya müəllimi. Müəllimlər haqqında film çəksəniz adı nə olardı və baş qəhrəmana necə bir obraz verərdiniz? Elə bu dəqiqə işlədiyimiz senariya məsələ müəllim haqqındadır. Adı Adildir. Obraz olaraq zəhərdir. Yəni, Zəhər tuluğunun biz filmdə xəttlərdən biri onun keçmişi haqqındadır və sən demə Adil kənd müəllimi olubdur. Yəni, əhvalat budur, çox şey demək istəmirəm, amma verdiyim suallığım deyim ki, artıq o istiqamətdə işlər görmüşük, inşallah dekabrda
baxanda necə müəllim olduğunu və filmin necə alındığını deyə bilərsiniz. Faiq Xəlizadə, Lənkəran rayon Türkəncil kənd ümumi orta məktəbinin coğrafiya müəllimi. Sual vermək istəyirdim ki, niyə əsasən bədbin filminə çəkirsiniz? Həyata bədbin baxmağınızın səbəbi nədir? Çünki hamımız öləcəyik. Yəni ona görə filmlərin axırı qəmlidir, amma məncə əsas o deyil, əsas yaşamaqdır. Yəni əsas yaşamaqdır ki, məncə bu prosesin özü yaxşıdır. Yəni mən xoşbəxtəm ki, bu böyük bir prosesin bir hissəsi. Yəni necə ki 13.7 milyard il bundan əvvəl başlamış bir prosesdir. Sonra gəlir, planet yaranır, insanlar yaranır, sən varsan, insanlar kosmosa açılır və s. Sadəcə bunun bir hissəsi olmaq mənim üçün çox xoşdur. Və həyat özü əslində çox gözəldir. Yəni yaşamağımız da əsasən. Öləcəyik, bəli, bu qəmlidir. Ona görə də mən çalışıram videolarda əvvəli gülməli olsun, ağlamalı. Çünki həyat gülməlidir. Heyf ki, ölürük və yaxud da yaxşı ki, ölürük. Bəlkə də çox yaşasaydıq, əbədi yaşasaydıq, bu qədər maraqlı olmazdı həyat. Mən İsmayılova Aidə, Nizami Gəncəvi adına Neftçala şəhər 3 saylı tam orta məktəbin coğrafiya müəllimi. Belə bir sual vermək istəyərdim sizə. Adilin sonrakı taleyi necə oldu? Zəhər Tolğunun növbəti seriyasını nə vaxt izləyə biləcəyik? Bəsdir, nə yalta ağlanmayın. Sözünüz var da orada deyərdiniz. Burada dalınca danışmağa nə var ki? Sizin kimlər sözü nə vaxtında, nə də yerində deyirlər. İşdən qovandan sonra danışırsınız. Və bəyə bu sualı başqa müəllim tərəfdən gələn sualı cavab verdim. Film məhz Adilin həm sonrakı həyatı, biz filmdə Adilin, yəni bu artıq internet videosu yox, bədii film olacaq, kinoteatrlarda yayınlanacaq. Bu seriyada biz Adilin bıçaqlandığı dövrdən sonrakı paralel olaraq da bu, yəni bıçaqlanana qədər olan həyatının əsas bir hissəsini görəcəyik və biz başa düşəcəyik ki, bu insanın zəhər tuluğu olmağına əsas səbəblərdən biri nə olubdur. Film bu haqdadır. Dediyim kimi, dekabrda kinoteatrlarda izləyin. Oğuz şəhər 3 nömrəli məktəb liseyin tarix müəllimi Mətanət Kərimova. Mənə maraqlıdır ki, videolarınız sosial şəbəkələrdə məşhurlaşmasaydı, yenə də çəkilişlərə davam edərdinizmi və ya səhnəyə qayıdardınızmı? Videolarım məşhurlaşmasaydı, teatra qayıtmaq artıq gec idi. Mən yəni teatrdan 2011-ci ildə ayrılmışam. Videoları 2016-dan başlamışam. 5 il keçmişdi. Teatra qayıtmaq həmişə arzum olub, həmişə istəyim olub. Amma yaş keçdikcə artıq, yəni mən çalışdığım teatr pantomim teatrdır. Yəni orada, yəni mənim indiki bədən göstəricilərim heç uyğun gəlmirdi. Yəni bu boyda qarınla, çəki ilə pantomim aktyoruna lazım olan ən adi bir şeyləri, yəni hərəkətləri artıq eləyə bilmirəm. Amma teatra məsəl üçün qayıdıb, heç olmasa məsəl üçün ildə bir dəfə oynamaq istəyərəm. Amma daha çoxuna nə gücüm, nə vaxtım çatmaz. Çünki məqsədim artıq başqa istiqamətdir, kinodur. Teatr elə bil ki, teatr məncə, mənim həyatımda şəxsən, o uşaqlıq sevgisi olur, qovuşmursan heç vaxt. Yəni, sevirsən məktəbdə, yolları zayırılır, elənirsən və s. Amma həmişə o insan necəsə yada düşür, həmişə o insan sənin üçün başqa cürəyə soracaq. Yəni, teatr odur mənim üçün. Yəni, heç vaxt qovuşa bilməyəcək, amma vaxtı ikən çox böyük. Yəni, böyük bir sevgi ilə yada salırsan, sevirsən. Salam, mən Cəbiyyə Şövqi, Bakışar 312 nümrəli tam orta məktəbim gezətməlidir. Tarif bəy, sualım belədir. Əgər siz orta statistik rəsmin yerində olsaydınız, nə edərdiniz? Və ya bu vəziyyətə düşən insanlara hansı məsləhəti görərdiniz? Orta statistik rəsmin yerində olması çətindir. Yəni, mən bilmirəm nə edərdim. Amma başqa bir uşaqdan mən inanıram ki, uğramazdım. Başqa bir uşaqdan uğramazdım. Amma rəsimin əsas problemi məhz həmin gün deyil. Rəsim əvvəlcədən düz qoymayıbdır. Yoldaşı ilə münasibətində, uşağı ilə də münasibətində, uşağı ilə səmimi ola bilməyib, dost ola bilməyib ki, uşağı yox, yəni yoxdur, sözünü başa düşməyib. Yəni, hə, eləyərəm. Və bu bir növ anası ilə münasibəti düzgün deyil. Bu insan elə bil ki,
indi olan həmin gün olan hadisə əslində bir gün olmayıbdır. Bu illərdir olmuş hadisələrdən yığılmış bir səhvin nəticəsi idi ki, həmin gündə o partladı. Yəni o vaxtında özünü daha güclü, daha belə göstərməyə çalışmasaydı və səmimi olsaydı hamısı ilə, uşağı da ondan onu göstərməzdi, arvadı da tələb eləməzdi, anası da onun yəni o cür danlamazdı. Mən onun yerini bilmirəm. Yəni arzulayaram, özüm arzulamaram onun yerində olum. Çox çətin bir vəziyyətdir. Amma yenə deyirəm, ən əsas odur ki, məncə mən uşaqdan uğur, başqa bir uşaqdan uğuramazdım. Salam, Tərmi Dəstək Mərkəzinin metodisti, eyni zamanda 221 nömrəli məktəbi müəlliməsi Həmidovə İlahi. Videonuza əsaslanaraq belə sual vermək istəyirəm ki, sizcə evli kişinin həyatı dramdır, yoxsa rahat həyatdırmı? Əgər dramdırsa, buna səbəbkar kimdir? Yəni, bunu drama çevirən əsas başlıq olucusu kimdir? Talib o gün nə gün idi? Pandaların müdafiə. Talib? Filippinin milli müstəqilliyi. Talib, bugün bizim toyumuzdan 3 il. 4 il. Keçir. Yadından çıxma. Yox, əlbəttə, ara yadından çıxma. Mənə almısan. Nə? Mənə nə almısan? Mənə. Çörək. Evli kişinin həyatı yəni fərqlidir. Bütün yəni standart deyil ki, bütün evli kişilər dram yaşayır və yaxud da bütün evli kişilər xoşbəxtdir. Bu bir növ yenə deyim, iki müxtəlif insanın bir dam altında yaşaya bilməsindən yaranan bir nəticədir. Evli kişinin həyatı, ümumiyyətlə qadının həyatı daha dramdır məncə. Yəni və qadından çox tələb edir ki, bu qədər kişilərdən çəkdiniz, bir dənə də qadınların həyatından nəsə çəkir. Mən deyirəm, mən niyə görəm qadından sonra? Özümüz çəkin. Rəqib olun ki, yarışaq. Mən kişilərin mövqeyini qoruyamam. Amma məncə, yəni, ədalətlə danışsaq, daha çox məncə qadınlar əziyyət çəkir. Üzrə, kişilərin də əziyyət çəkən çoxdur. Amma faiz etibarilə götürsək, məncə evli kişinin, evli qadının dramı daha çoxdur. Salam, mən Nəvay Qəmbərov, Astar rayon Çayıba kənd tam orta məktəbinin coğrafi müəllimiyəm. Ümumiyyətlə, teatr səhnəsi sizin üçün nə deməkdir? Səhnədən getdiyinizə peşmansınızmı və ya yenidən o səhnəyə qayıtmaq istərdinizmi? Səhnədən getməyimə ilk dövrlər çox pis idi, çox peşman idim və mən 2011-ci ildə, 2014-cü, 5-ci ilə kimi narda işləmişəm və bu müddət ərzində teatra çox tez-tez. Demək olar ki, hər dəfə gedirdim, hər dəfə istəyirdim, səhniyə çıxırdım. Amma vaxt keçdikcə alınmadı, başqa işlər və çəkilişlər və s. başladı. İstəyərdim teatrda daha çox qalım. Çünki teatrda öz işimi yekunla eləm ki, tam demək istədiyimi deyib qutara bilmədim teatrda. Yəni, teatr aktoru ola bilmədim çox. İstəyərdim elə bir imkanım olsun ki, teatr daha yaxşı, daha çox rol oynaya bilim, teatrda daha böyük bir keçmişim olsun, teatr keçmişim. Peşmançılıq olubdur, amma artıq biraz qatar gedibdir. Teatr səhnəsi mənim üçün, demək biraz pafosda çıxır səhnədə, amma doğrudan da səhnədə olan adam hiss edir onu. Səhnədə bir dəfə, mən hərdən gedim əlimiz adını sürtürəm pantomim teatrın səhnəsinə. Yəni səhnədə olmaq başqa şeydir. Mən hətta bir dəfə çıxərdikdə, daş daşırdıq, o uşaqlar daşları atdı, axırda hamısı belə bir əllərin çırpanda əl çalmaq səsini oxşamışdı. Çıxdım daşın üstünə belə paklon və s. Yəni, biraz belə şizofrenik bir şeydir, yəni ora bağlılıq. Amma məbəd kimi, məbəd sözü mən teatrda çox yaraşdırmıram, amma müqəddəs bir yerə bir, pirə xüşüyü biraz. Tarih bəy, son olaraq gənc müəllimlərinizə nə demək istərdiniz? Bütün müəllimlərə, bütün sual göndərən müəllimlərə öz təşəkkürümü bildirirəm. Çox sağ olun ki, varsınız. Ümumiyyətlə, müəllim sənəti məncə ən faydalı peşədir. Peşələrdən biridir, başqalarının haqqına girməsək. Hamımızı həyata müəllimlər hazırlayır. Arzulayıram ki, öz işinizi vicdanla görəsiniz. Arzulayıram ki, siz gələcəyin böyük insanlarının müəllimi olasınız. Heç vaxt yorulmayasınız, heç nədən küsməyəsiniz. Peşman olmayasınız. Özünüzə yaxşı baxın, hamınıza təşəkkür edirəm. Sağ olun ki, bu sualları, maraqlı sualları göndərdiniz. Mən də hansısa müəllimlərin şagirdi və tələbəsiyəm. Ona görə də müəllimlərə qarşı xüsusi belə bir sevgim var.
Hamısına yox. Sonda qonağımıza dəvətimizi qəbul edib sualları cavablandırdığına görə, gənc müəllimlərə isə bir-birinə maraqlı suallar ünvanlandırdıqlarına görə təşəkkür edirəm. Gələn görüşlərə qədər sizdən ayrılırıq. Bizi izləməyi unutmayın. Sağ olun. Mən səni sevirdim.